Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Vasif Məhərrəmli müğənni Rəhim Rəhimlinin son görüntülərini paylaşıb. Olay yazır ki, təqdim kadrlarda Rəhimlinin ayağının şiş olduğu məlum olub və qaraciyərində problem var. Kaş ki səndən inciməsəydim. Məclisə çağırmışdım, gəlməmişdin. Video çəkib mənə yolladın, deyə Vasif qeyd edib.